وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. وعليكم السلام ورحمة الله وبركاته. Ümumiyyətlə, bu cür reddiyələr təlbis babındandır. Məsəl üçün, İbn Teymiyyə rahimehullahın Malikdən dəlilini gətirir və baxmaq lazımdır. İnşallah mən baxacam ona. Lakin ümumi cavabımız nədir burada? Ümumiyyətlə, Malik əgər yukrah deyirsə, vacib deyir ki, bu haramdır deyir. Aydındır, qardaş? Yəni, orada mən bəyənmirəm, yəni mən eləməzdim və dəlil olmayanda onlar bu sözü istifadə ediblər, xoşlarına gəlməyəndə və ancaq haram mənasına demiblər. Kim ki deyir ki, bu ancaq haram mənasına, yox, səhv edir o videoda, xəta edir, yəni. Yəni, bəzən haram mənasında deyiblər, bəzən də yəni, etməzdim mənasında, xoşlarına gəlməyəndə mən bunu xoşlamadım deyərdilər. Yəni, harama daha yaxındır, məkruh da doğrudan da harama yaxındır. Lakin burada söhbət nədən gedir, qardaş? Burada söhbət səccadədən gedir. Səccadə. Ümumiyyətlə, səccadə məsələsinə gəlincə, Buxaridən yəni, və Müslimdə hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm üstlərində rəngləri olan əlvan bir, yəni palaza, bir parçadan olan bir şeyə səcdə edir və hətta o, yəni onun üzərində namaz qılır və hətta o namazda o rənglər onu yayındırır. Yəni bu göstərir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bəli buna belə yəni şeyə səcdə edib. Həmçinin sahabelərdən yəni, gəlib rəvayət olunur ki, yəni isti olduqda onlar paltarlarını atardılar yerə və onun üzərinə səcdə edərdilər. Amma bunun ki, bu adamın ki, gətirməyi ki, bəli, ümumiyyətlə, əhlüsünnə vəl cəmaada torpağa səcdə eləmək vacibdir. Belə bir şey yoxdur, qardaş. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləmin məscidi, o vaxtki məscidlər bəli torpaq olubdur. Lakin dedik ki, rəvayətdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm rəngli, yəni üzərində rəngləri olan Ayşə canlı rəvayət olan hədisdə, üzərində rəngli olan bir şeyin üzərində yəni, namazını qılır və namazda yayındırır və onu göndərir geri, hədiyyə olunmuşdur və onu geri göndərir və onun yerinə başqa bir şey tələb edir və başqa materialı olan əmbicəni gedirlər. O materialda olan, yəni materialda olan elə bir səccadə kimi bir şey də belə deyir, onu tələb edir ondan. Yəni, göstərir ki, Peyğəmbər salsan belə edibdir, həmçinin yəni, torpağın üzərində də qılıbdır, bu belədir. Bunlar nə eləmək istəyirlər? Bunlar demək istəyirlər ki, əhlüsünnə vəl cəmaada da torpağın üzərində qılmaq vacibdir, başqa şeylərin üzərində qılmaq haramdır. Yox, qardaş, əhlüsünnə vəl cəmaada da belə deyək, bunun üzərində çox dayanılmıyıb, bu məsələnin üzərində çox dayanılmıyıb. Və əhlüsünnə vəl cəmaada da məsələ səcdədən gedir, yəni məsələ səcdə etməkdən gedir. Ard deyiləndə isə bu məsələ genişdir. Necə ki, Allah Peyğəmbər sallallahu əleyhi və səlləm gəldi, cüəllətli ard məscidin tahura, mənim üçün yer məscid və tahur oldu. Bəzi alimlər bu sözü, yəni yeri birbaşa yer mənasında, yəni torpaq mənasında başa düşüblər. Bəzilər isə yerin üzərində başa düşüblər. Yerin üzərində, məsəl üçün, onlardan bəziləri deyiblər ki, məsəl üçün, suyun üzərinə səcdə eləmək olmaz. Hətta onlardan bəziləri, bəzi alimlər, bunlar içtihadla damısı, deyiblər ki, gəmidə, suyun üzərində, onun üzərinə səcdə eləmək olmaz. Və fikirləşiblər ki, yəni burada yer öz, yəni əsl mənasından nəzərdə tutulubdur. Düzdür. Amma əksəriyyəti cümhurun görüşü odur ki, əksər alimlərin cümhurun görüşü odur ki, İstənilən bir şeyin üzərinə, təmiz olan bir şeyin üzərinə səcdə eləmək olar. Yəni, həsir də ola bilər, paltar da ola bilər və bu, yəni, torpaq da ola bilər. Və həmçinin, yəni, dedim, necə ki, hədisdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buna oxşar bir şey, yəni, rəngli, üzərində rəngli olan bir şeyin üzərində səcdə, yəni, üzərində namaz qılıbdır. Yəni, təbii ki, səcdə edib, hətta onu namazdan yayındırıbdır. İndi baxmaq lazım İmam Malikin yəni dəlillərinə. Amma o qardaşa deyin ki, o həmin o şeylər buna göndərənlərdən soruşsun ki, sizin yanınızda
sizin yanınızda nəyə görə torpağa səcdə olunur? Nəyə görə torpağa səcdə olunur? Birincisi, yəni onlar izah eləsinlər. Onlar başqa səbəblər gətirirlər. Ona gətirirlər ki, biz torpaqdan yaranmışıq və biz ona görə də torpağın, torpaqdan olan bir şeyin üzərinə səcdə edirik və sanki onlar torpağı müqəddəsləşdirirlər. Yəni onların illələri tamam başqadır. Bizdəki, yəni başqadır, onlardakı başqadır. Və ikinci, bizdəki biz yəni bu alimlərə qaytarmaq məsələni Peyğəmbər sallallahu əleyhi və səlləmə qaytarırıq. Necə ki Allah Subhanahu taala Quranda deyib ki: "Ayin tənəzzəət müşeyin fərudduhin Allahu Rasul." Əgər bir şeydə ixtilaf eləsəz, onu Allaha və Rasuluna qaytarın. Allaha və Rasuluna qaytaranda deyir ki, bəli, Peyğəmbər sallallahu əleyhi və səlləm kətanın da üstündə səcdə eləyib, həmçinin daşın da üzərində, torpağın üzərində səcdə eləyibdir və alimlərin o dediyi o məsələyə gəlincə isə, yəni ona baxmaq lazımdır, baxmaq lazımdır. Lap alimlər dediysə, yəni əgər İbn Qayyim İbn Teymiyyənin kitabından gətirirsə, əmin olmaq lazımdır ki, o Minhəc Sünnə kitabı rafizlərin əleyhinə yazılmış bir kitabdır. Konkret rafizlərin əleyhinə yazılıbdır. Əgər rafizlərin əleyhinə yazılan bir kitabdırsa, orada yəni İbn Teymiyyə rahimehullah Əhlüsünnənin imamlarını rafizlərlə bir edərmi? Yəni bu məntiqsizdir. Yəni bunlar həmişə belə mütəşəbbih, yəni bir-birinə yəni zidd olan dəlilləri seçirlər, götürürlər. İndi baxıb inşallah onu demək olar. Lakin qardaşım, bu nəsihət eləmək lazımdır ki, bu cür şeylər ona daim gələcək və bu cür şeyləri o araşdırmasın. Qaytarsın məsələni məsələnin kökünə. Yəni məsələnin kökünədir. Biz Allah Subhanahu taalanın dininə nə üçün yəni üz tuturuq? Və Allah Subhanahu taalanın yəni dininin doğru, yəni dininin hansı şu təriqətlərdən hansının doğru ya da yollardan hansının doğru olmasını bilmək üçün bizim meyarımız nədir? Bizim meyarımız, iki dənə meyarımız var. Bütün Quran onun barəsindədir. Birinci tövhid məsələsidir və ikincisi isə tövhidin insanlara çatdırılma məsələsi. Bu da ittiba məsələsidir. Yəni biz ancaq Allahı və onun rasulunun, Allahın dediyini götürürük və onun rasulunun bəyanınla biz Allah Subhanahu taala bizə göndərdiyini qəbul edirik və ancaq Allah Subhanahu taala ibadət edirik. Və bu əslə qaytarmaq lazımdır. Bu əsl əgər bizdə doğrudursa qardaş, bu əslin kökləri də, budaqları da doğru olacaq. Yəni alimlərdə xəta da ola bilər və ya sözləri ola bilsin ki, düzgün başa düşülməyib. İnsan yəni kökə yox, ağacın budaqlarına baxarsa, o insan ömür boyu heç bir məsələdə inkişaf edə bilməz, heç bir məsələdə ibadətdə qabağa gedə bilməz. Onların isə kökləri nəyin üzərindədir? Allah Subhanahu taala şərik qoşmaq. İnsan Peyğəmbər sallallahu əleyhi və səlləmdən başqa imamlara itaat etmək. Yəni və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmin davamçısı olan səhabələrin hamısının Peyğəmbər sallallahu əleyhi və səlləm öldükdən sonra mürtəd olmasına etiqad etməkdir. Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələrinə təyin etməkdir. Yəni baxsın o insan. Allahın dinində şirk edirlər. Allahdan qeyrisində ibadət edirlər. Hansı ki bu Qurana tam-tamına ziddir. Onun rasulunu götürmürlər. Onun rasuldan başqa minlərlə rasullar var özlərinin. Onun rasulunun öz zövcələrini və dostlarını, onun davamçılarını seçə bilməməkdə ittiham edirlər. Onlar Quranın təhrif olduğuna inanırlar. Əsl Quranın gəlmədiyinə inanırlar. Belə olduğu halda onlar furuda nə gətirsələr, hətta düz olsa belə, yəni düz gətirəcəklər olsa belə, o şeyin kökünə baxsan orada səhv görəcəksən. Bizdə isə əsl, elhamdülillah, əsl bizdə sabitdir. Bizdə əsl sabitdir. Quran və sünnədir. Köklərə gəlincə isə bizdə Əhlüsünnə vəl cəmaət biz deyirik ki, ümmət heç vaxt batilə cəm ola bilməz. Alimlərdən xəta çıxsa da mütləq başqa alimlər ona qarşı gəlirlər və ona izah edirlər və biz Allahın rasulundan başqa dəvətdə heç kimin məsumluğuna inanmırıq. Onlar isə deyirlər ki, onlarda imamlar məsumdur. Onlar torpağa səcdəni Peyğəmbər sallallahu əleyhi və səlləmə götürmürlər ki. Onları imamlarından götürürlər. Onları öz yəni rafizi alimlərindən götürürlər, müçtehidlərindən götürürlər və onlarda illə
orada Allahdan qeyrisinə ibadət etmək illəsi, yəni səbəbidir. Yəni əsli zay olan bir şeyin, kökü zay olan bir şeyin budaqları necə doğru ola bilər? Yəni qardaşa və hamıya nəsihət odur ki, bu cür yəni xırda məsələlərdə vaxt itirməyəsən. Həmişə məsələni qaytarmaq lazımdır istənilən bidət firqəsindən, istənilən küfr firqəsindən məsələni qaytarmaq lazımdır əsli məsələlər. Əsli məsələlər nədir? Tövhid və sünnətdir, yəni ittibadır. Burada əgər biz düzüksə, bəli, furularda bir iki məsələdə kimsə şübhə gətirə bilər. Mütləq biz onun kökünə qaytaranda biz kökündə görəcəyik ki, biz düzük və bidət əhlinin sifətlərindən əsas nədir? Allah Subhanahu taala Quranda nə deyir? Əl-İmran surəsində هو الذي أنزل عليك الكتاب منه آيات محكمات هن أم الكتاب وأخر متشابهات فأما الذين في قلوبهم زيغ فيتبعون ما تشابه منه ابتغاء الفتنة وابتغاء تأويله وما يعلم تأويله إلا الله والراسخ في العلم يقولون آمنا به كل من عند ربنا وما يذكر إلا أولو الألباب Deyir ki, o Allah subhanahu taala sənə, yəni Rasulullah sallallahu əleyhi və səlləm kitabı indirdi və o kitabın kitabda möhkəm ayələr var. Onlar kitabın əslidir. Ummul kitab möhkəm ayələr nədir? Quran, yəni Quranın tövhid barəsində Allah subhanahu taala özünü qullarına tanıtması barəsində, ibadətin vacibliyi barəsində, Rasuluna ittibanın vacibliyi barəsində olan əsas ayələrdir. Və orada deyir, mütəşəbbihlər var. Orada mütəşəbbihlər qalanların təşəbbüh. Mütəşəbbihə gəlincə isə necə ki rasixun fil ilmi yəqulun əmənnə bihi kullu min ind rabbina. Burada iki qiraət var. Yəni qiraətlərdən biri odur ki, necə ki İbn Abbas oxuyubdur qiraətlərdən, yəni məşhur odur ki, məşhur qiraət. Qurraların çoxu, qarilərin çoxu belə oxuyublar ki, rasixun fil ilmi yəqulun əmənnə bihi. Orada yəni mütəşəbbih ayələri gətirəndən sonra deyir ki, və əməllərinə fi qulubihim zeyğun qəlbərində azğınlıq olanlara gəlincə isə onlar yettəbilmə təşəbbəh minhu ibtiqa fitnə. Onlar o mütəşəbbihlərdən mütəşəbbih olanları fitnə salmaq üçün və təvil eləmək üçün, yəni mənasını dəyişdirmək üçün izləyirlər. Lakin rasixlərə gəlincə isə, rasixlərinə gəlincə isə onlar nə dedilər? Dedilər ki, وَمَا يَعْلَمُ تَعْوِيلَهُ إِلَّا اللّٰهُ O ayələrin təvillərinə gəlincə, əslinin mənasına gəlincə, onu ancaq Allah bilir. Yəni, burada dayanırıq və rasixun, rasixlərə gəlincə, onlar deyirlər ki, bunların hamısı Allah yanındadır, biz mənasını götürürük, lakin keyfiyyətini Allaha qaytarıq bir qirayətini oxusaq belə. Amma ikinci qirayət nədir ki, وَمَا يَعْلَمُ تَعْوِيلَهُ إِلَّا اللّٰهُ وَالرَّاسِخُونَ Onun təvilini, yəni əsl mənasını, həqiqi mənasını mütəşəbbih edən ancaq Allah və elm əhli, rasixlər bilərlər. Və bu da göstərir ki, bu mütəşəbbih məsələsi nədir? Nisbi məsələdir. Və nisbi məsələdir, yəni bir insan, yəni Quran və sünnəni daha çox bilirsə, üsulları bilirsə, onun üçün mütəşəbbih deyil, onu çaşdırmayacaq o məsələlər. Və onlar, rasixlər neyin edirlər həmişə? Onlar bu mütəşəbbih məsələləri ummul kitəbə qaytararlar, kitabın möhkəmlərinə qaytararlar. Möhkəmlərə qaytardıqda orada artıq o təşəbbihlər oradan qalxır. Yəni səni çaşdıran o ayələr, mütəşəbbih ayələr artıq möhkəmə qaytaranda sən rahat olursan. Bilirsən ki, əlhamdülillah, yəni mümkün ola bilməz ki, əhlüsünnə vəl cəmaə belə bir şey desin. Yəni mümkün ola bilməz ki, kökü düz olan əqidə, yəni Quran, sünnə, ibadət, tövhid üzərində qurulan əqidə şirk üzərində quran əqidə ilə eyni olsun və mümkün ola bilməz ki, kökü düz olanın budaqları səhv olsun. Həmçinin mümkün ola bilməz ki, yəni kökü zay olan, tövhid, şirk üzərində olan yəni bir əqidənin budaqlarında düzlük olsun. Bu mümkün deyil. Ona görə də həmişə insan nə etməlidir? Bu məsələləri ummul kitəbə qaytarmalıdır. Ummul kitab nədir? Möhkəm olan məsələlər. Hətta sənə bir dənə bu çıxdı məsələ. Bu məsələni araşdırmadan, ola bilsin ki, vaxtın yoxdur, ola bilsin, baxa bilmirsən. Araşdırmadan bil ki, yəni əhlüsünnə vəl cəmə kökü sabit olandır. Onlar isə kökləri zay olandır. Zay olandır. Zay, kökü zay olanın budaqları doğru ola bilməz. Ona görə də bu cür məsələlərin özünü aldatmasın. Həmişə kim ki onu bu məsələyə qaytarsa soruşsun. Desin ki, Allahdan başqasını çağırmaq olar olmaz mənə bunu de. Desə ki, Allahdan başqasını çağırmaq olar, onda onu Qurana qaytarsın. Desin ki, bəs Quranda Allah Subhanahu taala yəni
Belə demək olar ki, hər yerdə Allah Subhanahu taala təkləşdirməyi, Allah Subhanahu taala başqasına ibadət eləməyə əmr edilir. Necə ola bilər ki, yəni Allah Subhanahu taalanın əmri, açıq-aydın əmri ilə gedən əqidənin budaqları səhv olsun, Allahın əmrinə müxalif olanın isə budaqları, yəni kök məsələləri, kökü, budağı, kökü səhv olsun, budaqları o detallarında yəni düzlüyü olsun. Mümkün deyil. Və eləsində bu məsələdə də qaytarın bu məsələn, qardaşlar, Ummul Kitəbə. Bu cür min dənə şübhə çıxdı, hamısını qaytarın Ummul Kitəbə. Görəcəksiniz ki, əlhəmdülillah, yəni Əhlüsünnə vəl Cəmaə bu məsələdə, xırda məsələdə ixtilaf eləsə də əsrlərdə heç vaxt ixtilaf eləməyiblər. Və o ixtilafda da hamısı cəm olmayıbdır. Heç vaxt Əhlüsünnə vəl Cəmaə yəni, etiqad edir ki, ümumiyyət yəni, heç vaxt xataya cəm ola bilməz. Yəni, məsələ budur, qardaşlar, onların torpaq məsələsi, torpağı müqəddəsləşdirmək və usul məsələlərdə Allahın yəni, dininə qarşı gəlməkdir, torpağı müqəddəsləşdirməklə. Lakin bizdə isə, bizdir ki, səhih hədislərdə gəlir ki, Peyğəmbər salsam həm parçada olan bir şeyə, həm daşa, torpağın üzərində səcdə və bizim üçün onun yəni, bir əhəmiyyəti yoxdur. Onun bir əhəmiyyəti yoxdur. İndi məscidlərə girəndə, məsələn, tərtəmizdir, təmizdir. Yəni, orada məsələ, yəni, təmizlik məsələsindən getsə, indi məscidlərimiz təmizdir, tərtəmizdir, həmdürlər. Yəni, səcdə edir, gəlb orada daş deyir ki, o kökü, axıda deyir ki, orada daş qoysam nə olar? Yəni, qardaş, ona demək, yəni, qardaşa baxsa ki, biz tövhid dini ilə gedirik və biz Rasulullah sallallahu aleyhi ve sellemin sünnəsinə ittiba edirik. Peyğəmbər salsam elədiyi şey, alimlərdən kimsə ona müxalif şey deyəsə belə, yəni o, biz onu yox, Peyğəmbər sallallahu aleyhi ve sellemin sözündən gedirik və Məlikin sözündən gəlincə isə baxmaq lazım, necə demək lazım deyibdir, harada deyibdir, nə üçün deyibdir. Təbii ki, bütün bu xırda məsələləri, qardaş, yəni əhatə eləmək mümkün deyil. Biz Əhlüsünnə vəl Cəmaə, biz bundan uğraşmırıq və bunu əhatə eləmək mümkün deyil. Onlar, yəni bizim əsl məsələlərdə dəlil tapa bilmir, ona görə gedirlər bu cür, yəni kərtənkələ kimi bu cür xırda-xırda deşiklərdə nəsə axtarırlar. Yəni ona görə qardaşı nəsihət elə ki, həmişə bunu əsillərə qaytarsın. Əsil üzrə onlarla vuruşsun və onu əsildə, tövhiddə ona yəni batili çağıranı yəni inkar eləsin. Allah daha yaxşı bir sallallahu aleyhi ve sellem.